operatörlere ait verilen bu sualda A simbol B beraberdir 3 A çıkılsın 2 B üstte gel 14. A diğer simbol B beraberdir 4 A çıkılsın B üstte gel 7. Bizden 3 vurulsun 9 simbol 6 çıkılsın 2 vurulsun 4 simbol 18 soruşur. Simvollar şerti olarak verilmiştir. Əvvəlcə onu deyim ki, biz buradaki 3'ü 9'a ve 6'ya ayrı aralıkta vurabilmeli. Mötərizənin nəticəsini tapıb sonra 3'e vuracağız. Həmcinin 4 simvol 18'in nəticəsini tapıb sonra 2'ye vuracağız. Deməli, birinci mötərizəni axtaraq. 9 simvol 6 bərabərdir. Hər simvolu özündə hesablayırıq. Deməli, simvolun solu simvolun soluna bərabərdir. A bərabərdir 9. Simvolun sağı simvolun sağına bərabərdir. B bərabərdir 6. Tapdığımız qiymətləri aparıb bərabərliyin sağ tərəfində yerinə yazırıq. 3 vurulsun, A'nın yerine 9 çıx. 2 vurulsun, B'nin yerine 6, üstəgəl 14. Bərabərdir 29. Tapdıq ki, birinci mötərizənin cavabı 29 eləyir. Onda burada mötərizənin yerine 29 yazsaq, 3 vurulsun 29 olacaq. Çıxılsın. İndi ikinci mötərizəni hesablayaq. 4 simvol 18 bərabərdir. İndi ikinci simvol olan yerdə hesablayırıq. Simvolun solu simvolun soluna bərabərdir. A bərabərdir 4. Simvolun sağı simvolun sağına bərabərdir. B bərabərdir 18. Tapdığımız qiymətləri həmin simvolda sağ tərəfdə yerinə yazırıq. 4 vurulsun, A-nın yerinə 4 çıxılsın, B-nin yerinə 18, üstəgəl 7. O da bərabərdir 5. Tapdıq ki, 4 simvol 18, 5'e bərabərdir. Onda 2 vurulsun, 5 olacaq. 3 vur 29, 87. Çıxılsın, 10. Nəticə olacaq, 77. Doğru cavabımız C variantı.